خانم ممیرازیم رقیبم امینی دیزنجلانی اونا دوستمون کارداشتمون بار چه سرعتی میخواد میدیم اما بندان سر شد ویلرده همسی مندن özünü gözdesin çünkü burada ele میخواد یانلر بار کی همسی شامل دی آغزی söz tutmur 20 ماشین فلان یه گیزه فلان یه گیزه özüme رقیب görmürəm Görər ikim özünə rəqib görmür burada. Bir də salamlayıram bizi izləyənləri. Bayaqların Murad dəyişməsində mənim ustadım Büsal Dağlı'nı dəvət elədi. Amma yadından çıxartmasın ki, onun elə ustadından qabaq burada Büsal var. Hələ mən Büsalla bacarsın, sonra mənim ustadımı dəvət eləyir meydana. Mən də bir daha salamlayıram tamaşaçıları və buradan mənim bir rəqibim Xəqani Büsal idi. Çox sağ olsun. Həm mədəniyyətə, həm əxlaqlı meyxan idi. Amma yəni baxmayaraq ki, bu büyük biraz zəif dediyi meyxananı, yəni nə manədə ki, yəni sürətli demədi. İnşallah ama gələn duyerlərdə mən rəqibə keçməyəcəm. Yəni bu verilişin, yəni hamımızın məqsədi odur ki, yaxşı meyxana alınsın. Yəni mənim üçün fərqi yoxdur. 15 ustadın 15-ində də hörmətim var ayrı-ayrı. Amma ki, yəni burada mənim üçün rəqibdirlər. Heç birinə keçməyəcəm. Yəni sübut eləyəcəm ki, onlara kim necə meyxana deyəndir. Mən bayaqları İqbal Əsədə dedim, lirikli. Mən səni bu günləri tanımışam, bu yarışda tanımışam. Eləcə də bayaq Vüsal məndən ötürü dedi ki, mənim tələbəm, ustadım Vüsal Dağlını duelə dəvət edirsənsə, mən sənlənəm belə falan. Eşitdimə görə Yasamalı təmsil edir. Mən Yasamalıda meyxana desəm, rəqib görsəm, yəni belə gözəl meyxana alındıraram Rəşad Dağlı nə Ələşbər Yasamalı ilə. Bunları mən meyxana deyən kimi özümə rəqib görmürəm. Bədər. Bayaq vurğuladım ki, Məhərrəm Nehrəmini özümə rəqib görürəm. Biraz narahatçılıq elədi, birinci o mənə demişdi. Sonradan biraz nəmnüm elədi, nəsə belə bir şey. Qərbi Azərbaycandan səs gözləyirəm həqiqətən. Yerazlar mənə dəstək olsun, qalib olum. Naxçıvanlını sənətdə üstələyəcəm. Bugün çox gözəl duel alındı. Murad Səda mənim haqqımda fikir bildirir ki, sadə. Murad Səda fikir bildirir ki, mən orada işlətdim ki, narazıyam özümdən hələ biraz. O sadəcə bir taktiki gedişi idi, mənim ən zəifim. Yəni, ən pisim hələ bu meyxanaydı. İnşallah o özü üçün danışır. Əsas burada görsəniz, əyək. Yenə salamlayırıq inşallah xalqımızı, millətimizi. Biz bura qatılanda bu yarışmaya, təbii ki, yarışmanın böyüklüyünü bilirdik. Bunun necə avantaj yaradacağını, Azərbaycanda səs salacağını bilirdik. Və biz 16 ustad belə qərara gəldik ki, verək əl-ələ inşallah daha da böyük bir iş görək. Amma bugünkü dueldə göründü ki, Artıq qruplaşmalar var və müəyyən insanlar olmadığı yerdə özlərini görürlər. Allahın izni ilə biz də müəyyən duellərdə özümüzü göstərəcəyik necə lazımdır və həqiqi mənada mən yenə bir sözüm var. Bura qalib olmağa gəlmişik və mən burada özümə rəqib görmürəm, nə də öz tələbələrimə, öz qrupuma, heç bir ustadın qrupunu rəqib görmürəm. Yəni, qabaqcadan heç nə proqnoz verə bilmərəm mən. Yəni ki, öz meyxanama, bir dənə öz meyxanama arxayınam, öz sənətimə arxayınam. Maşın meyxana deyənə, meyxanaya qismət olacaqsa, kimin olacaqsa indidən halal xoş olsun, sağlığına sürsün. Belə ki, kim rəqib görmür bizi, rəqib görür, elə qarşılıqlı münasibət elə o cürdür. İnşallah hər şeyə zaman göstərəcək. Mən əvvəlcə onu demək istəyirəm ki, bu yarışmada hal-hazırda meyxanı ilə qəzəliyyatı səhv salanlar da var, meyxanı ilə küçə söhbətini səhv salanlar da var. Tamaşaçılar diqqətli olsunlar, əsl bədaətən meyxana necə də ona fikir versinlər. Meyxana necə olmalıdır onu, məncə canım canavarlarında görürlər və görəcəklər də bundan sonra. Bir də biz öz dəstəyə çağırdığımız cənub bölgəsindən və elə bütün xridarlardan, Azərbaycanın hər tərəfindən dəstək istəyirik ona görə ki, burada həqiqi rəqabət var. Bizim də sizin dəstəyinizdən ehtiyacımız var. Biz meyxanamızı göstərəcəyik, siz də öz dəstəyinizi göstərin. Mən də bunu qeyd eləmək istəyirəm ki, bu yarışda 52 bölgə təmsil olunur. 52 bölgənin ən nəhəng bölgə də bizim cənub bölgəsidir. Mən elə gəlir ki, bu kifayətdir bu qədər. Biz bu yarışa yenilməzlər qrupu olaraq yenilməzliyin şüarını yazmağa gəlmişik. Bir də qrup rəhbərlərindən bir fikir bildirim. Yəni, bizim qrup rəhbərimiz Emin Zəngilanda neçə ildir meyxana sənətində özünü şair kimi lazımı qaydada göstərib, lazımı məqamda. Amma bəzi qrup rəhbərləri var ki, həftədə bir və ya iki gün şəxsən mənə yanıma meyxana öyrənməyə gələ bilər, qəbul edəcəm. Meyxana akademiyası belə zəhərə olmamışdır.